Ata! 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 Ana, xoş gördük, ana. Gəl, ay oğul, gəl. Şad xəbərim var. Xoş gəldin, ay oğul. Buyur, ana. Ata, bu gün həyatımın ən sevinçli günüdür. Ata, demişdim sizi sevindirəcəm. Demişdin. Bax, ata, oğlum bu gün klasik gimnaziyanı əla qiymətlərlə bitirib. Uy, Allaha şükür, ay bala, Allaha şükür. Ana, amma sizi sevindirəcək, başqa bir şad xəbərim də var. Nə xəbər? Görün, bu gün Bakıdan mənə nə sənət gəlib? Görün. Hacı Zeynal Abdin məni öz yardımı ilə Rusiyada oxuturacaq. Maşallah, maşallah. Ya Allah, ona kənək olsun. Allah, ay kişi, onun başından tökdükcə töksün. Amin, arvada, Allah amin. Ona kömək olsun, ay bala. Amin, amin. Ana, inanırsan, oğlun Moskva Tibb Universitetinin tələbəsi olacaq. Sizə söz verirəm. Universiteti bitirəndən sonra Gəncədə doktor Həsən bəy bizim oğlumuzdur deyib fəxr eləyəcəksiniz. Arvad, gözün aydın arvad. Gəl bir sən öpüm oğlum. Maşallah. Təbrik edirəm oğul. Halal olsun. Halal olsun sənə oğlum. Vaxt gələcək bu gənc, haqlı olaraq millət atası adlandırılan Hacı Zeynalabdin Tağıyevin maddi və mənəvi köməkliyi ilə ali təhsil alıb vətənə dönəcək. Öncə Hacının toxuculuq fabrikində. Daha sonra isə onun açdığı qız məktəbində həkimlik etməyə başlayacaq. Seyid Xəstəxanası kimi məşhurlaşan müalicəxanada çalışacaq. Qısa müddətdə doktor Həsən bəy Ağayev kimi bütün Azərbaycana səsini duyuracaq. Hələ Moskva Universitetinin tibb fakültəsində oxuduğu illərdə gənc Həsən, o dönəmdə Rusiyanın ali məktəblərinin tələbələri arasında geniş yayılan sosial-demokratiya ideyalarına qoşulur. İctimai baxımdan fəal tələbələrin əksəriyyətinin bu siyasi görüşlərə yoluxduğu zamanda Həsən bəy də onlardan geri qalmır. O da sosial-demokratlara qoşulur. Tələbə siyasi dərnəklərinin fəallarından olur. Həsən bəy Ağayev də təbii ki, Moskva Tibb Universitetində oxuyan və Moskva Universitetinin tibb fakültəsində oxuyanda bu məsələlərdən kənarda qala bilməzdi. O zamankı dövrdə rusların, rus hakimiyyət orqanlarının, belə desək, çox təhlükəli hesab etdiyi sosial-demokrat ideologiyasına qoşulmuşdu. O zamankı dövrdə Moskvada iki dənə, Moskva Universitetində iki cəmiyyət vardı. Bunlardan da biri Druziya ATK istifadə edilən bir cəmiyyət idi. Həsən bəy Ağayev də həmin cəmiyyətin dərnəklərinin birinin üzvü idi və belə desək, öndə gedən nümayəndələrindən biri idi. Bu sosial-demokrat motivləri, onun düşüncələrində olan bu motivlər düz 1912-ci ildə elə qədər, yəni Gəncəyə köçüb burada fəaliyyət göstərənə qədər davam etmişdi. Çox maraqlı bir hadisə olub, o institutu bitirəndən sonra uşaqlar kim ki qutarmışdı, Azərbaycandan olan da insanlar var idi. Getmişdilər onlar qaraçıların yanına. Və bir qaraçı fallarına baxırdı. Qardaşlar, şükür bugünə, universiteti bitirdik. Həsən düz deyir, bizim çətin günlərimiz hələ vətənə qayıtdıqdan sonra başlayacaq. Problemlər o qədərdir ki, nədən başlayıb, nədən qurtaracağımı bilmirəm. Bilmirəm, həkimlik sənətinə yiyələnib xəstəmi sağaldacağım, yoxsa vətənin digər dərdlərinə görə tər tökəcəm. Əfəndim, doğru buyurursan. Bugün vətənimizin dərdi böyükdür. Amma məndən soruşsanız, mən deyərdim ki, ilk növbədə savadsızlıqla mübarizədən başlamalıyıq. Millətin özünü dərkinə təkan verməliyik. Düz deyir. Bu nə qədər çətin olsa da, alnımıza yazılan budur. Gənclər, söhbətinizin şirin yerində sizə mani olmaq istəyirəm. Gəl bir falımıza bax, gör başımıza nə gələcək. Elə mənlə başla. Sən çox xoşbəxt olacaqsan. Bir balan olacaq. O sənin məsləyini davam etdirəcək. Amma sən gələcəkdə orada yox. Burada işləyəcəksən. Elə sən burada qalsan yaxşıdır. Cavan oğlan, istəmirsən sənin də falına baxım. Xeyr, ehtiyac yoxdur. Burada nə var ki? Qoy baxsın. Qoy baxsın. Buyurun, buyurun baxın, buyurun. Yaxşı, baxış edək.
sən gözəl bir zadəgən xanıma rast gələcəksən. Oo. Özü də çox xoşbəxt bir ailən olacaq. Yaxşıdır, yaxşıdır. Üstəlik, 3 evladın olacaq. Bayaqdan baxdırmaq istəmirdin. Görürsən, səni nə gözəl həyat gözləyir. Görürsən. Hökumət pilləkəni ilə zirvələrə qalxacaqsan. Özü də lap zirvələrə. Lap zirvəyə. Yox, qoyardını deməyim. Niyə? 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 Nə demək? Niyə ki? Yox. De. Elə maraqlı olan davamıdır. Söyləyin. Söylə. Söylə də. Denə, narahat olma. Yox. Bax, narahat olma, de. Xayş eləyirəm, mən gedim. Gəldim, tamam, gəldim mən. De də, de. Narahat olma, gəl bax. Yaxşı bir halda ki, məcbur eləyirsən, mən deyim. Amma məndən incimə. 45 yaşına çatanda sən öləcəksən. Nə deyir ə bu? Amma öz əcəlinlə ölməyəcəksən, səni öldürəcəklər. Ay səni. Bunu öldürəcəklər. Ay səni. Yetər xanım, buracan bəsdir. Mən sadə həkim adamam. Mənim həyatımda nə məqam, nə kresto ola bilər ki? Həm mən insanları incitmərəm ki, onlar mən öldürsünlər. Ə, şifaldır də, fikir vermə. Dedi də. Ay səni. Maraqlı bundan ibarətdir ki, falçının verdiyi üzücü xəbərə baxmayaraq, Həsən Bayağayev ona biraz yüngül formada yanaşır. Yəni, səmimi yanaşır, gülür. Doğrudan da falçının dediyi bir növ yerinə yetir. Həsən Bayağayev cümhuriyyətdə yüksək vəzifələr tutur. Zədəcan bir insanla, doğrudan da ziyalı bir insanla, Xədicə xanımla ailə qurur. Onun 3 doğrudan da Azərbaycanı tanıcacaq səviyyədə olan övladı olur. Xədicə xanım Abdurrahmanova, mənim ulu nənəm, Tatar knyajnası, ali savadlı bir xanım idi. O, Daşkənddə anadan olmuşdu. Və Peterburqda olarkən qazetdə Zeynalabdin Tağıyevin elanını oxuyub ki, Tağıyev öz qızlar üçün açılan məktəbə müsəlman xanımları dərs deməyə dəvət edir. Və Xədicə xanım bacısı ilə Zeynəb xanımla məktub yazıblar Tağıyevə, özlərini təqdim eləyiblər ki, onlar ali savadlıdırlar, Zeynəb xanım həkim idi. Xədicə xanım müəllimə idi, matematika müəllimi idi və özlərini təklif eləmişdilər iş üçün və Tağıyev onları dəvət elədi Bakıya. Onlar gəldilər Bakıya 20-ci əsrin əvvəllərində. Elə Xədicə xanım Bakıya gəlib və Həsən bəy universiteti bitirəndən sonra qayıdıb Bakıya və Zeynalabdin Tağıyevin müəssisələrində hər yerdə baş həkim kimi işləmişdi. Və beləliklə onlar Xədicə xanımla tanış oldular. Bu izdivacdan onların 3 qız övladı dünyaya gəlir. Böyük qızı Xurşid, Azərbaycan türklərindən ilk musiqi şunas qadın piyanoçu. İkinci qızı Gülruh, atası kimi həkim, kiçik qızı Nəzakət isə Alman dili üzrə Elmlər Akademiyasının Dillər Kafedrasının müdiri olacaqdır. Həkimliyin bir davamı kimi, yəni həkimlik fəaliyyətinin bir davamı kimi, o jurnalistlik fəaliyyətinə də üstünlük verirdi. Jurnalist fəaliyyəti kimi o bir neçə qazetlə, ilk növbədə Həyat qazetindən bir müddət, Hələbəy Hüseynzadənin rəhbərliyi altında. Sonra Hələbəy Hüseynzadənin hansısa bir səbəbdən uzaqlaşır. Böyük ehtimal ki, onun o türkçülük ideyaları, Turan ideyaları bir balaca bu sosial demokrat ideyaları ilə düz gəlmirdi. Bu məsələyə görə ondan uzaqlaşır və yaxın dostu Əhməd bəy Ağayevin İrşad qazetinə yönəlir. Xeyli məqaləsini də orada yazır. Ondan sonra müxtəlif qazetlərdə Təkamül, Yoldaş, bunların da əksəriyyəti sosial-demokrat meyilli qazetlərdir. Bunlarda əməkdaşlıq eləyir, böyük məqalələr çıxır. Hətta qazetin bir dənəsi çox maraqlı bir şeydir. Maraqlı bir məqalə çap eləyir. Deyir, onu tənqid edən bir yazar haqqında məlumat yazır. Deyir, siz deyir, bizi tənqid edirsiniz ki, qazet cəmaat arasında nüfuza malik deyil. Əgər nüfuza malik deyilsə, bu, Əlmərdan bəy Topçubaşov, Mustafa Süpi, bu insanlar o cümlədən Həsən bəy Ağayev kimi
müxbirlər, jurnalistlər niyə görə bizlə əməkdaşlıq edirlər? Deməli, sənin dediyin sözlər yalan sözdür, cəfəngiyatdır. Yəni, Həsən bəy Ağayevin adını dövrünün aparıcı jurnalistləri siyasında çəkir. Bunun özü az bir şey demək deyil. Görürsünüz, Məmməd bəy, hələ nə qədər görüləcək işlərimiz, mətləblərimiz var. İstiqlal ruhu içimizə elə hopub ki, bunun toxumlarını günü bugün səpməliyik. Səpməliyik ki, tezliklə cüzələ bilsin. Siz elə bunun üçün gələksiz zatəliləri. Yaxşı, mən gedim. Hə, bir də, dediyiniz məsələ ilə bağlı nə vaxt xəbərdar eləsəz, mən qulluğunuzdayam. Oldu, özünüzə yaxşı baxın. Məmməd bəy, bir məqaləm çıxıb. Oxuyarsınız. İlk məqaləmdir, Həyat qəzetində. Hifzi bədən bəyanında. Müsəlmanların savadsızlığından, xəstəlikləri müasir tibbi yolla deyil, dolayı qustar üsulla müalicə etmələrindən və bunun ağır fəsadlarından söz açmışsınız. Dəyərli məqalədir, yaymaq lazımdır. Bu cəhətdən mən özümə borc bilirəm ki, Həyat ruznaməsinin səhifələrində cürbəcür misri azarların bəyanında bir neçə söz söyləyim və hərgah oxucuların 10%-ı mənim sözlərimə etiqad edib qəbul etsələr, mən özümü xoşbəxtlərin xoşbəxti hesab edirəm. Çox sağ olun, sağ salamat. Müsəlmanlar həqiqətən müsəlman olsaydılar, şəriət şərtlərinə əməl eləsəydilər, şəksiz bədənləri və ruhları sağ və salamat olub, bu qədər keçəlləri və qoturları olmazdı. Pulları havayı yerə getməzdi. Cavanlıqda bədənlərini cürbəcür pis yollarda çürütməzdilər. Evlənib uşaqları olmayanda, məsumə arvadları müqəssir eləyib, birini boşuyub o birini almazdı. O, Gəncədə indi nüxsələri əldə qalmayan Türk Sözü qəzetini nəşr etdirir. 100%-dən artıq sayı çıxan Cənubi Qafqaz qəzetinin redaktorlarından biri olur. Azərbaycan mətbuatına isə Təbib H.A., Təbib H. Ağayev, Təbib Həsən Ağayev, Təbib Həsən bəy Ağayev, Təbib Həsən Ağayev Gəncəli H.A. Həsən bəy Ağayev imzaları ilə möhürünü qoyur. Onu da deyim ki, Həsən bəy Ağayev ilk tibb xadimi idi ki, rus dilində olan tibb əsərlərini Azərbaycan dilinə tərcümə eləyib, əhalinin belə desək, yadına düşən dildə cəmaata çatdırmağa çalışırdı. Ona məsələn, bu barədə çox maraqlı bir felyetonu var. Həyat qazetinin səhifələrində, 4-cü nömrəsində Səfil Əmrəsə çap olunmuşdur. Da deyirdi ki, deyirlər ki, uşağı süd əmərkən çimizdirmək olmaz. Əslində bu düz deyildir. Uşağı da çimizdirmək lazımdır. Çünki müsəlman üçün fərz olan təmizlikdir. Müsəlmanlar isə ən lazım olan bir məsələni yaddan çıxardırlar. Təmizliyi yaddan çıxardırlar. Ona görə bədənlərinə bit, sirkə, müxtəlif belə desə həşəratlar düşür. Belə bir formada bir felyeton yazmışdı. Yenə bir başqa şey, Meningit haqqında onun felyetonu vardı. Bir də mən bir məsələni də deyim sizə. Maraqlı bundan ibarətdir ki, Həsən bəy Ağayev 1911-ci ildə maraqlı bir afişada qalıb onlar. Hipnoz fəaliyyəti haqqında. Həsən bəy Ağayevin hipnoz fəaliyyəti də çox maraqlı bir şeydir və hərçənd o məqalələrində buna toxunmamışdı, amma bu afişa onun tibb fəaliyyətinin doğrudan da yüksək səviyyədə olduğunu göstərirdi. Bilirsiniz, o gözəl fortepiano çalırdı, royalda çox gözəl. Məndə bir neçə not qalıb Həsən bəyin peçatı üstündə çox gözəl royalda çalırdı. Çox gözəl onun həvəsi var idi, xalçalar toxuyurdu. Məndə bir dənə balaca, belə bu boydana onun işi qalıb. Sonra gözəl dillər bilirdi. Fars dilində bilirdi, rus dilində bilirdi, türk dilində bilirdi, Azərbaycan dilində bilirdi. Yəni, geniş savaddı. Maraqları geniş
və hər şey o Həsən bəy hipnozla da məşğul idi, yəni onu da bacarırdı. Bütün analizlərini özü eləyirdi, analizləri özü eləyirdi. Həkim kimi də onun çox geniş idi işləri, yəni belə terapevt ya xirurq kimi işləmirdi. Hər işə baxırdı. Və insan kimi də çox maraqlı idi. Əqidəli sosial-demokrat olan və türk dilində inqilab yönümlü əsərlər yazan Həsən bəy təbii ki, çar hökumətinin təqiblərindən yan keçə bilmir. Tərcüməçi Həkim Ağayev 1906-1907-ci illərdə İrana mühacirət etmək məcburiyyətində qalır və bir müddət orada yaşamalı olur. İrandakı fəaliyyəti əsasən maarifçiliklə bağlı idi. Bakıda o zaman Dəbestan qəzeti nəşr olunurdu uşaqlar arasında maarifçiliyi yaymaq üçün. Və bu qəzetin bir növ jurnalistik qismində həmin qəzetin orada belə desək, bizim dilləndəsə bir bölməsi yaratmağa çalışmışdı. Və həmin jurnalist fəaliyyəti qismində uşaqlar arasında maarifçiliyi yaymağa, əlifbanı öyrənməyə, öyrətməyə, Azərbaycan türk dilində yazı yazmağı uşaqlara öyrətməyə çalışırdı. Bu fəaliyyətləri haqqında da doğrudan da müasirlərinin də qeydləri çoxdur. Eyni zamanda Həsən bəy Ağayevin qısa müddətdə olsa İranın bəzi şəhərlərində, məsələn Təbrizdə həkimlik fəaliyyəti ilə məşğul olması haqqında da məlumatlar vardı. Və belə məlumatlar da vardı ki, öz fəaliyyətini əsasən pulsuz yerinə yetirirdi. Əsas maaşı isə müəllimlik fəaliyyətindən alırdı. Bu, maraqlı bir şeydir. Və 1906-cı ildən, artıq 7-ci ildə Həsən bəy Ağayev yenidən Bakıya qayıdır. Bu dəfə Nicat Xeyriyyə Cəmiyyətinin rəhbəri vəzifəsində çalışmağa başlayır. Həsən bəy Bakıya qayıdan kimi yenidən həkimliklə yanaşı, coşqun ictimai fəaliyyətə də başlayır. İliyinə, sümüyünə dək maarifçi olduğuna görə o, daim maarif problemlərinə önəm verir, fəaliyyətini mühüm qismini maarif məsələlərinə yönəldir. Məhz bu xüsusiyyətlərinə görə 1907-ci ilin 9 martında Bakıda müsəlmanlar arasında maarifi yayan Nicat Cəmiyyətinin sədri seçilir. O, qısa müddətdə cəmiyyəti ayaq üstə qaldırır, işləri səhmana salır. Onun təşəbbüsü və yaxından iştirakı ilə Azərbaycan müəllimlərinin ikinci qurultayı keçirilir. Həsən bəy Ağayevin ümumiyyətlə fəaliyyətini iki hissəyə bölmək olar. Birinci fəaliyyətini biz deyə bilərik sosial-mədəni fəaliyyət. Lakin 1900 Gəncəyə gəldikdən sonrakı fəaliyyəti nə isə biz deyə bilərik sosial-siyasi mədəni fəaliyyət. Daha doğrusu siyasi motivlərin yavaş-yavaş üstünlük təşkil etdiyi fəaliyyət. Azərbaycana qayıtdıqdan sonra, Bakıya qayıtdıqdan sonra Həsən bəy Ağayevin yaxın təşəbbüsü ilə yaradılan cəmiyyətlərdən biri 5-ci ildə yaradılmış Qafqaz müsəlmanlarının cəmiyyəti xeyriyyəsidir. Orada Əlmərdan bəy Topçubaşovla bir yerdə fəaliyyət göstərir. 1907-ci ildən sonra isə fəaliyyət artıq ikinci bir hissəyə Nicat cəmiyyətinə keçir. Nicat cəmiyyəti o zamankı dövrdə çox varlı bir cəmiyyət idi və böyük burjua rəhbərlərimiz, milli burjualarımız, ziyalılarımız bu cəmiyyətin üzvü idi. Həsən bəyin dövründə bu cəmiyyət xeyli teatrlara, xeyli qəzetlərə, hətta belə desək, onun ideoloji düşüncəsinə uyğun gəlməyən qəzetlərə də fəaliyyətdə yardım eləyirdi. Gəncənin özündə birinci Həsən bəy Ağayevin elə özünün yoldaşı Xədicə xanım Ağayeva müqəddəs Nina qız xanımların xeyriyyə cəmiyyətinin əsasını qoyur. Səlim Məmmədquluzadənin yoldaşı həm də xanım Cavanşirlə bir yerdə Tiflisdə bunun əsasını qoyur, sonra da Gəncədə yaradır. Həsən bəy Ağayevin özü isə Gəncə tibb cəmiyyətinin əsasını qoyur. Yəni xalqın sağlamlığına xidmət edən bir cəmiyyətin əsasını qoyur. Bu az bir şey deyil. Tarix elə gətirir ki, doktor Həsən bəy həm də ictimai siyasi fəaliyyətə başlayır. Bir zamanlar Difai Özünü Müdafiə Partiyasının simalarından olan Həsən bəy, 1917-ci ildə Rusiyada fevral burja inqilabı baş verən zaman Gəncədə Şəfi bəy Rüstəmbəyli, Xəlil bəy Xasməmmətli, Şeyx Zamanlı qardaşları və başqaları ilə Nəsif bəy Yusif bəylinin rəhbərliyi altında Türk Ədəmi Mərkəziyyət firqəsinin əsasını qoyanlardan biri olur. Onun gələcək siyasi həyatında isə ən mühüm rollardan birini Zaqafqaziya Seymindəki fəaliyyəti tutur. Həsən bəy Ağayevin Zaqafqaziya Seymindəki fəaliyyəti çox ziddiyyətli bir fəaliyyətdir. Həm
Burada bir məsələ idi ki, Həsən bəyin başı Gəncədəki proseslərə qarışdığına görə Seymin izlaslarında o qədər də fəal iştirak eləyə bilmirdi. Bu birinci məsələdir. İkinci məsələ ondan ibarət idi ki, müsəlman deputatları Gürcü və erməni deputat nümayəndə heyəti daima sıxışdırırdılar. Üçüncü məsələ o idi ki, Həsən bəy Ağayev Seymdəki fəaliyyəti daha çox müsəlmanlara qarşı törədilən ədalətsizliklərlə bağlı idi. Və Azərbaycanda baş verən hadisələr, onların obyektiv əks etdirilməsi Həsən bəy Ağayevin fəaliyyətinin başlıca mövzusu idi. Maraqlı bundan ibarətdir ki, Zaqafqaziya Seymindəki müsəlman firqəsinə qarşı münasibət Həsən bəyin fəaliyyətində özünü göstərdi. Misal üçün, orada bir maraqlı hadisə olur. Zaqafqaziya Seyminin son bir iclaslarının birində Həsən bəy Ağayevi işdən azad eləyirlər, götürüb Qafqaz tədris dairəsinə müdür göndərirlər. Həsən bəy Ağayev bu barədə çox kinayə ilə yazırdı ki, mən belə bir siyasətdə deyir, heç cürə başa düşə bilmədim. Mənim xəbərim olmadan deyir, məni işdən azad eləyirlər, xəbərim dolmadan müdür təyin eləyirlər, xəbərim dolmadan mən orada işləyirəm. Bu çox banalı bir şey idi. Yəni, Zaqafqaziya Seyminin özünün fəaliyyəti fakt olaraq yox dərəcəsində idi. Müsəlman deputatlara qarşı görülən bu tədbirlər isə az qala oradakı müsəlman firqəsinin, oradakı müsəlman fraksiyasının işinin pozulmasına gətirib çıxarırdı. Həsən bəy Ağayev burada çox böyük əmək sərf eləyirdi. O təşkilatçılıq məsələləri barəsində, daima Gəncə ilə Tiflis arasında fəaliyyət göstərmək, buradakı özəllərlə oranı əlaqələndirmək böyük bir enerji tələb eləyirdi. Yəni bu az bir fəaliyyət deyildi. 27 may 1918-ci ildə Zaqafqaziya Seymi süqut edir, qurumun Azərbaycanlı deputatları Tiflisdə fövqəladə iclas keçirərək Azərbaycanın müvəqqəti Milli Şurasını yaradırlar. Məhəmməd Əmin Rəsulzadə gizli səs vermə nəticəsində qiyabən Milli Şuranın sədri, Həsən bəy Ağayev və Mir Hidayət Seyidov sədir mavinləri, Mustafa Mahmudov və Rəhim Ağa Vəkilov isə katib seçilirlər. Azərbaycanın ilk parlamenti kimi fəaliyyətə başlayan Milli Şura 1918-ci il may ayının 28-də Tiflisdə sədr müavini Həsən bəy Ağayevin sədirliyi ilə ilk iclasını keçirir. İclasda əsas mövzu Azərbaycanın müstəqilliyinin elan edilib edilməməsi məsələsi olur. Nəhayət, Şuranın mütləq əksəriyyətinin səs verməsi ilə müstəqil Azərbaycan Cumhuriyyətinin yaranması elan edilir. Azərbaycan Cumhuriyyəti elan edilsə də, Gəncədə onun hökuməti fəaliyyət göstərsə də, bu dövlətin Azərbaycan ərazisində hökmranlığı yalnız Nuru Paşanın komandanlığı altında Bakının 15 sentyabr 1918-ci ildə Daşnak Bolşevik işğalçılarından təmizlənməsindən sonra mümkün olur. Dekabr ayının 5-də Azərbaycan Cumhuriyyəti Məclis-i Məbusanı parlaman açılır. İstanbulda diplomatik görevdə bulunan Əlimərdan bəy Topçubaşov, Məclis-i Məbusanın sədri Həsən bəy Ağayev isə sədrin birinci müavini seçilir. Əlimərdan bəy Topçubaşovun parlamentdəki fəaliyyəti 1919-cu ilin yanvar ayından sonra demək olar ki, dondurulmuşdu. Çünki Azərbaycanın Paris Sülh Konferansında təmsil olunması böyük və məsuliyyətli bir iş idi və dövlət rəhbərinin orada olması lazım idi. İkinci bir məsələ də o idi ki, bilirsiniz, Azərbaycan dünyada ilk parlamentli respublika idi, şərq ölkəsində. Bizim prezidentimiz yox idi. Dövləti idarə edən fakt parlament idi. Bu, belə bir məsələdir. Ona görə Həsən bəy Ağayevin fəaliyyəti burada ön plana çıxdı. Düz fevral ayının ikisinə qədər, 1920-ci il fevral ayının ikisinə qədər Həsən bəy Ağayev Azərbaycan parlamentinin faktiki sədri oldu. Həsən bəy Ağayevdən böyük şeylər tələb olunurdu. Maraqlı budur ki, 2 il ərzində parlamentin 140-dan çox iclası keçirildi. Bir neçə 10 qanun qəbul edildi və bunların əksəriyyətinin müəlliflərindən biri Həsən bəy Ağayev idi. Parlament tərkibində 10-dan yuxarı komissiya vardı və bu komissiyaların haradasa 4-ü məhz Həsən bəy Ağayevin təşəbbüsü ilə yaradılmışdı. Bu geniş bir siyasətdir, böyük bir siyasətdir. Az bir şey deyil. Onun parlamentdəki rəhbərliyi, təşəbbüsü və fəal iştirakı ilə ölkə müstəqilliyini və ərazi toxunulmazlığını qorumaq, milli və siyasi hüquqları müdafiə etmək, qonşu ölkələrlə dostluq əlaqəsi yaratmaq, bu əlaqələri möhkəmləndirmək, hüquqi demokratik dövlət quruluşunu bərqərar etmək, ölkəni müdafiə edə biləcək güclü ordu yaratmaq, geniş sosial islahatlar həyata keçirmək haqqında bir sıra qərarlar qəbul edilir.
Həsən bəy parlamentə başçılıq etdiyi vaxtlarda da öz həkimlik peşəsindən əl çəkmir. 1918-ci ilin sentyabrından işlədiyi Azərbaycan Dəmir Yol İdarəsinin baş həkimi vəzifəsində qalır. Xədicə xanımın xatirələrindən. Həsən bəy həkim işləyəndə yaxşı dolanırdıq. Ən çox körlüğü onun parlament sədrliyi dövründə çəkmişik. Dövlət yeni yaranırmış, kasıb imiş. Parlamentin katibliyini maaşla təmin etməyə pul çatmırmış. Həsən bəy öz maaşını katibliyin işçiləri arasında bölüşdürər. Bəzən çatmayanda xahiş edər. 2-3 aylıq məvacibini alıb tabiçiliyində olan işçilərə paylayar. Özü əmək haqqsız qalardı. Həsən, bu çətinliklə necə dolanacaq? Dözümlü ol Xədicə. Sənin müəllimə maaşın bizi bir təhər görər. Nə olar, biraz qənaətlə yaşayarıq. Cümhuriyyətin taliyyə sual altındadır, Həsən. Görmürsən, yuxarıdan axın gəlir. Rusiyada da nələr baş verir. Siz nə fikirləşirsiniz, Həsən? O, şimalda baş verənlər burada da olsa, ondan necə yaxa qurtaracaqsınız? Hamınızı qıracaqlar, Həsən. Ay Xədicə, onsuz da 3-4 ayım qalıb. Məni danlama. Deyirəm, bezmədin sən də. Aylara saymaqdan. Çay gətirib gəlirəm. Yadındadır? Falçı ma demişdi, 45 yaşında öləcəksən. Dayı nə qaldı ki? 3-4 ay qalıb da. Görüm, dili qurusun o falçının. Hə, mən yadımdan çıxmışdı, Tiflisə çıxmalıyam. Azərbaycan, erməni, gürcü nümayəndələri ilə konferans keçirməliyik. Ölkəmiz adından da mən orada iştirak eləməliyəm. Bir tikə xörək də gətir. Yolum uzundur. Həsən, aləm qarışıb bir-birinə. Sən də yeni işdən danışırsan. Biz bu pulla necə dolanacaq, Həsən? Mən bu həyatda nələrəsinə gəlmişəm. Falçının dediyi kimi oldu, gördün? İndi mən dövlətdə ən yüksək vəzifədə otururam. Bu qara buludlar da başımızın üstündən keçər. Narahat olma. Səbir ol. Hər şey keçib gedəcək. ...1920-ci il aprelin 27-sində Bakıda baş verən hadisələr zamanı Həsən bəy Ağayev artıq Tiflisdə idi. İstifa verəndən sonra o Nərimanova məktub yazmışdı ki, mən siyasətdən uzaqlaşıram, ancaq mən həkiməm və mən həkim kimi fəaliyyətimi istəyirəm. Həkimliklə məşğul olub və Nərimanov ona məktub yazır ki, nəinki Azərbaycanda qalmaq, sən gərək Azərbaycandan gedəsən, mütləq. Və Həsən bəy qərara gəlir Türkiyəyə getmək. Belə bir cavab qısa və biraz da həyacanlı cavab, Nərim elə bilir ki, Həsən bəy ağa evə ayıldır və vəziyyətin nə dərəcədə dəhşətli olduğunu, nə dərəcədə təcil olduğunu elə bil indi dərk eləyir. Azca olan bir şübhələri də rəhmətli Fətəli xan Xoyskinin arxadan güllə ilə vurulması o da dağıdır və Həsən bəy Ağayev vəziyyətin necə olduğunu anlayır. İyulun 20-sinə artıq bilet alıbmış. Həsən bəy oradan Tiflisdən Batuma, Batumdan da Türkiyəyə gedəcəkmiş. Çox düzgün qərar vermişsiniz Həsən bəy. Sizin Türkiyə getməyiniz məsləhətdir. Hə,
Hər şey hazırdır. Sabah yola düşürəm. Bilet də almışam. Elə mi? Onda mən sizin üçün bir boğça hazırlamışam. Onu gətirin gəlin. Həsən bəy, eşitdik sabah gedirsən. Bəli. Yaxın dostlarından bir neçəsi burada bir evdə yığılıb səni görmək istəyirlər. İndi əynimi geyinib gəlirəm. Dostlar yığılıb məni gözləyirlər. Görmürsən vəziyyət pisdir? Səniz deyirlər, kim istəyir qoy bura gəlsin. Belə vəziyyətdə işə çıxmaq təhlükəlidir. Ay Məmməd Əli bəy, o boyda adamı bura gətirək. Nigaran qalma. Necə gedirəm, elə də qayıdacam. Narahat olma. Və qayıdanda, qapının zəngini basanda arxadan onun başından güllə ilə öldürüblər. Həsən bəy ağa evin vurulmasının iki səbəbi vardı. Bu məsələ iki məsələ ilə bağlı idi. Birincisi, mart ayında Tiflisdə fəaliyyətə başlayan Əsgəran Qarabağ müharibəsinə aid olan iki tərəfli erməni-Azərbaycan danışıqları ilə bağlı idi. Və onu da deyim ki, Həsən bəy burada ermənilərə qarşı çox kəskin mövqe tuturdu və bilmənalı şəkildə erməni hərbi qüvvələrinin Qarabağdakı fəaliyyətinin dayandırılmasını tələb eləyirdi. Bu konfransın gedişində də Sovet ordusu Bakıya girir. Konfransın gedişi də göstərir. Qarabağdakı ermənilərin martdakı üsyanı da göstərir ki, Sovet ordusu və Əli Heydər Qarayev başda olmaqla, Mikayan başda olmaqla yerdə fəaliyyət göstərən kommunist qruplaşması ermənilərlə əlbir hərəkət edirdi. Aydın məsələdir ki, Həsən bəy Ağayevin vurulmasında ermənilərin də əli var. Ancaq yerli kommunistlərin başda Əli Heydər Qarayev olmaqda fəaliyyəti az deyildi. Və 2002-ci ilə qədər biz bilirdik, anamın sözündən bilirdik ki, Mirzə Fətəli Axundovun 5 metr bu tərəfə Xanxoyski iyun ayında öldürülmüşdü və yanında da yanbayan Həsən bəyin qəbirləridir. Heç başdaşı da yox idi. Və biz bacımla gedirdik ora, tapdıq o yeri və ziyarət edirdik və 2001-ci ildə anam məktub yazıb Şivarnadzeyə ki, Həsən bəy Ağayevin nəvəsidir və o orada dəfn olunub başdaşı qoymaq üçün. Və Şivarnadze bizə yazıb ki, bəli, onu eləmək olar və biz eləyəcəyik. Ancaq Heydər Əliyevə mən gərək xəbər verim, mənim görüşüm olacaq və mən ona xəbər eləyəcəm. O xəbər eləyəndə Heydər Əliyev dedi ki, siz nə üçün eləyirsiniz? Bu bizim bizim ziyalımızdır, bizim fəxrimizdir və Heydər Əliyevin təşəbbüsü ilə Həsən bəy Ağayevə Xanxoyskiyə orada büstlər qoyulub, məzarları düzəldilib, çox gözəl. Ancaq anam görməyib onu. İki ay ondan qabaq anam rəhmətə gedib, onu görmədi və biz ildə bir neçə dəfə bacımla gedirik, ziyarət eləyirik onun qəbrini. Mirzə Bala Məmmədzadənin xatirələrindən. Həsən bəy Azərbaycan milliyyətpərvərləri içərisində unudulmaz, unudulmayacaq və daimə yaşayacaq müqəddəs bir xatirə buraxmışdı. Çünki Həsən bəy o müqəddəs prinsiplər üçün yaşadı. Onun idealı millətin hakimiyyət azadlığı sayəsində məhsud olması idi. Millətimizin hür və hakim olması şübhə yoxdur ki, Həsən bəyin ruhunu sevindirəcəkdir.